axşamınız xeyir. Aprel ayının 12-sinə olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə Respublika ərazisində havanın bəzi yerlərdə arabir yağıntılı keçəcəyi gözlənilir. Bəzi yerlərdə duman olacaq. Qərb küləyi arabir güclənəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında yağmurlu hava şəraiti hökm sürəcək. Gecə 10-14 dərəcə isti, gündüz müsbət 16-20 dərəcə olacaq. Şərqi Zəngəzurda yağıntılı hava şəraiti müşahidə ediləcək. Termometrlər gecə 3-7 dərəcə isti, gündüz müsbət 9-13 dərəcəni göstərəcək. Qarabağ, həmçinin Daşkəsən-Gədəbəydə və də havanın yağmurlu keçəcəyi bildirilir. Hərarət gecə 3-7 dərəcə isti, gündüz müsbət 9-13 dərəcə təşkil edəcək. Gəncə və Qazax, Göranboy, Tərtər, Füzulidə havanın gündüz yağıntılı keçəcəyi ehtimalı var. Sinoptiklər gecə 5-12 dərəcə, gündüz 16-20 dərəcə isti olacağını vəd edirlər. Şimalı qərb şimal rayonlarında havanın yağmursuz olacağı bildirilir. Gecə 9-13 dərəcə, gündüz 19-22 dərəcə isti, dağlarda gecə 2 dərəcə şaxtadan 3 dərəcə isti, gündüz 3-6 dərəcə olacaq. Mərkəz aranda havanın yağmursuz keçəcəyi gözlənilir. Termometrlər gecə 8-12 dərəcə isti, gündüz müsbət 18-23 dərəcəni göstərəcək. Cənub bölgəsində yağıntısı hava şəraiti müşahidə ediləcək. Hərarət gecə 8-11 dərəcə isti, gündüz müsbət 18-22 dərəcə, dağlarda gecə 5-7 dərəcə, gündüz 10-15 dərəcə isti təşkil edəcək. Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Cənub küləyi əsəcək. Havanın temperaturu gecə 9-13 dərəcə isti, gündüz 16-19 dərəcə olacaq. Gəncə şəhərində arabir yağış yağacağı ehtimal olunur. Gecə 12, gündüz 19 dərəcə isti olacaq. Hava haqqında məlumatdan xəbər tutduz. Havadan asılı olmayaraq əhvalınız hər zaman xoş olsun. Sağ olun, salamat qalın.